Aqstafa da demiryolunun kənarında məyit tapılıb. Hadisə bu gün səhr saatlarında Bakı-Gürcüstan dəmir yolu xəttinin rayonun Tatlı stansiyası çıxışının 99-cu kilometrliyində qeydə alınıb. 28 yaşlı Vüsal Qocayev sərxoş vəziyyətdə dəmir yolu xəttini keçən zaman onu yük qatarı vurub. 28 yaşlı kişinin məyiti bir neçə saat sonra dəmir yolunun kənarından aşkarlanıb. Faktla bağlı Aqstafa rayonunun prokurorluğunda araşdırma aparılır.